ise yeni inşa edilecek Füzuli Havalimanı'nın temelini koyacağız. Füzuli Beynəlxalq Havalimanı'nın temelini koyduk. Bu il Füzuli Beynəlxalq Havalimanı istifadəyə verilməlidir. Hər halda uçuş enməz olağı istifadəyə verilməlidir ki, bu ildən başlayaraq xarici vətəndaşlar və xaricdə yaşayan azərbaycanlılar Şuşaya təyyarə ilə rahat gələ bilsinlər. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Şuşaya səfəri zamanı Füzuli Beynəlxalq Havalimanının təməlini qoyduqdan sonra deyib. Dövlət başçısının sözlərinə görə bununla paralel olaraq göstəriş verilib ki, Füzuli Beynəlxalq Havalimanından beynəlxalq uçuşların təşkil edilməsi istiqamətində də işlərə start verilsin. Eyni zamanda Azərbaycanın digər şəhərlərindən Şuşaya getmək üçün buraya gəlib, buradan rahat gedə bilərlər. Lənkərandan, Naxçıvandan, Gəncədən və digər bizim şəhərlərimizdən. İndi isə istiqamət Şuşa şəhəri və yol boyunca əlavə məlumat veriləcək deyə İlham Əliyev bildirib. Füzuli Şuşa yolunun təməlini qoyduq. İndi isə yeni inşa ediləcək Füzuli Havalimanının təməlini qoyacağıq. Və bu il havalimanı hər halda uçuş enməz olağı istifadə verilməlidir.